الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، keçən dərsimizdə keçdik ki, İslamda sabit olmağın, sabit qədəmliyin ən mühim vəsilələrindən biri bir müsəlman öz nəfsini hesaba çəkməsidir. Dinin bütün məsələlərində, bütün vaciblərində, namazdan başlayaraq ta dində olan ən xırda məsələlərdə belə. Sahabələrin o məqama çatmasının, o mənzilə çatmasının ən böyük səbəbi sahabələrin daimi şəkildə nəfslərini hesaba çəkmələri idi. Və keçən dərsdə bu barədə sahabələrdən, sələflərdən bir çox dəlillər, misallar və örnəklər zikr elədik buna dair. Və dərsimiz nəfsi hesaba çəkmək üçün ən mühim suallar və qaydalar olaraq davam edir. Növbəti sual odur ki, bir insan öz nəfsini hesaba çəkməsi üçün günü aşırmamalıdır bu sualı öz nəfsinə vermədikcə. Keçən dərsdə namaz haqqında olan sualı xatırlatdıq. Allahın kitabına olan mövqey haqqında, Qur'an-ı Kerimə olan mövqey haqqında olan nəfsə hansı sual verilməlidir, onu xatırlatdıq. Nafilə ibadətlərlə ilgili olan, soruşulmağa dəyən və haqq eləyən sualı xatırlatdıq. Və sonra dua ilə, müsəlmanın dua ilə olan mövqeyi, onu xatırlatdıq. Bugünkü də dərsimizdə də Allah Taala izni ilə növbəti bir sual xatırladacaq. O da, sən heç istədin mi, nəfsinə sual verdin mi ki, Allah Taala'dan ona yaraşar şəkildə qullarından olasan? Allah Taala'dan ona yaraşar şəkildə qorxan qullarından olasan. Sən bu sual özvə verdin mi? Yəni, sən 24 saatin içində, gün ərzində, 24 saatin içində, gecə və gündüzdə bir gün olsa belə və yaxud da bir an olsa belə özünə sual verdin mi ki, sən Allahdan ona yaraşar şəkildə qorxan bəndələrindənsən, yoxsa əslində Allahdan qorxub qorxmadığında və Allahdan qorxu məsələsində həqiqi qorxanlardansan, yoxsa sadəcə iddiaçılardansan? Həqiqi Allahdan qorxuna dəlalət edən məsələlərə fikir verdin mi? Allahdan həqiqi şəkildə qorxmağa dəlalət edən nöqtələrə gəldikdə mövqeyin necə olur? Onu bəyan etdim mi? Və ibadət məsələlərində boşluğa yol verdim mi? Mömin əslində bu sualı gün ərzində bir dəfə deyil, daima özünə verməlidir. Daima özünə verməlidir. Möminin imanı bir müsəlmanın azuqəsi kimidir. Azuqə nədir? Yemək, içmək, mal dövlət kimi. Həyatda qalmağın üçün səbəb olan ən mühim şeylər kimidir. Sənin imanın nə zamansa lazım olur, nə zaman imanından istifadə edirsən, ehtiyacın olanda. Bir insan dükkana girdikdə pulunu yerə töküb getmir. Ehtiyacı olan şey alır və çıxır gedir. Pulunu ehtiyacı olan yerdə xərcləyir. İman da buna bənzəyir. Bir tərəfdən ki, asiliklərlə qarşılaşdığın zaman, fəzilətlərlə qarşılaşdığın zaman orada xərcləyirsən imanını. Bir haram gördüyün zaman orada lazımdır ki, sənin imanın gözünü çəkə biləsən.
Qeybət məclisində olduğun zaman orada iman lazımdır ki, dilini qoruya biləsən. Haramlar danışıldığı zaman orada iman lazımdır ki, qulağını qoruya biləsən. Əllə olan haramlarda imanın orada lazımdır ki, səni əllə haramlardan çəkindirə, ayağınla haramlardan çəkindirə. İman insana lazım olan məqamlar var. Həsən el-Basri rahmetullah deyir ki, El-imanu leysə bit-təmənni və lə bit-təhəlli və ləkin mə vəqara fil-qalbi və səddəqatuhu-l-əməl. İman təmənni ilə deyil, arzu ilə deyil ki, mən möminəm, iman əhliyəm, təqva əhliyəm, mən ən salih insanlardanam, özünü bəyənməklə deyil iman. Və lə bit-təhəlli, nə də iman zahiri görünüşlə deyil. Paltar geynəsən, qəşən paltar geynəsən, gözəl görsənməyə çalışırsan, ya şeyx paltar geynəsən, ya sadəcə zahiri görünüşündən saqqal buraxasan, balağını qaldırasan, zahiri görünüş deyil həqiqi iman. Deyir, lakin qəlbdə olan Allah qorxusu, qəlbdə olan Allah qorxusu onu əməllərdə göstərən səmərədir iman. Xarclanan yerdə xarclə bilirsən mi sən bu imanı? Ona görə qardaşlar, təqvalı olmaq üçün müsəlman özünə sual verməlidir ki, sən təqva əhlisən yoxsa yox. Cənnətdə möminlərin məqamı Allaha olan qorxularına nisbət olacaq. Və insan daima əksər insanlar kimlər ki, özünün nəfsini hesaba çəkməkdən məhrumdular, nəfsini hesaba çəkməkdən məhrumdular, onlar daima özlərini bəyənirlər. Dini məsələlərə gəldikdə həmişə özlərindən aşağıda olanlara baxırlar ki, özlərinin nə qədər yaxşı olduqlarını görsünlər. Dünyavi məsələlərdə tam bunun tərsini eləyirlər. Və yaxud da dünyavi məsələlərdə, hansı ki şəri məsələlərdə onu etməməlisən, tam bunun tərsini eləyirlər. Bir mömin dünyavi məsələlərdə həmişə özündən aşağı səviyyədə olan adamlara baxmalıdır. Ki, hətta naşükür olmayasan. Hətta naşükür olmayasan. Bəzi insanlar, necə ki deyirlər, pulu çıxınca canı çıxır. Pulu çıxınca canı çıxır. Xüsusən də Allah yolunda olanda. Xüsusən də din yolunda olanda. Nəfsinə gəldikdə elə deyil. Bəzi insanlar var, daima ondan daha imkanlı olanlarla yarışır ki, ondan daha yaxşı evi olsun onun. Onun evindən yaxşı evi olsun. Onun maşınından yaxşı maşını olsun. Ondan yaxşı yemək yesin. Və ən yaxşı paltarları özü geyinsin. Və kimi görsə ki, ondan yaxşı yaşayışı var, ondan daha kamil olmağa çalışır. Dini məsələlərə gəldikdə isə tam tərsini eləyir. Həmişə özünü müqayisə eləyir, özü bir namaza gəlirsə, heç namaza gəlməyənlərə baxır. Deyir ki, mən hələ xeyir içindəyəm. Bir cüz bilirsə Qurandan, yarım cüz bilənlərə baxır. Deyir, hələ mən xeyir içindəyəm. Daha beş vaxt namaza gələnlərə, Quranı əzbər bilənlərə, hafizlərə baxmır. Baxa da bilmir. Baxmaq da istəmir. Heç niyyəti də yoxdur. Çünki niyyəti bir insanın xeyir işdə olmamasının səbəbi onun vəsilələrindən tutmamasıdır. Bir insan necə namazlara həris olmağını deyə bilər ki, mən istəyirəm ki, hər namazı qılan məsciddə özü vəsilələrdən istifadə eləmir. Bir insan necə deyə bilər ki, mən Allahın kitabını sevirəm, istəyirəm hafiz olam, istəyirəm çoxlu Quran əzbər biləm, yaxşı oxuya biləm, vəsilələrdən istifadə eləmir. Vaxt ayırmır, gəlib oturub örgədənin dizinin dibində yorulmur və yaxud da gedib kitabı almır, qələm almır. Sən hansı yolunu örgənə bilərsən? Əməllərdə bir əməl qalıb ki, bir əməl var ki, onun kimi başqa əməllər yoxdur. Allah təala bir müsəlmanın, bir iman əhlinin cənnətdə məqamını qaldırmaq üçün yalnız ona deyəcək ki, Quran oxu və ucal.
Təqva təmənni ilə deyil, arzu ilə deyil, iddia ilə deyil ki, mən təqva əhliyəm. Nə zahiri görünüşlə deyil təqva. Qəlbdə olan Allah qorxusu və onun səmərəsi olan əməllərlə təqva. Əməl nədir? Əməllər çoxdur. Bir müsəlmanın dini onun namazına görə ölçülüb biçilir. Namaza olan həvəsinə görə ölçüb biçilir. Qabaq səfdə olmağına olan həvəsi ilə, təkbirə çatmaq həvəsi ilə. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü heç bir yerdə Allahın, heç bir yerdə kölgə olmayan yerdə Allahın kölgəsi olacaq bir yerdə, onun altında olan dəstələrindən biri qəlbi məscidlərə bağlı olan gənclər olacaq. Qəlbi məscidlərə bağlı. Hər məsciddən çıxanda yenə məscidə qayıtmaq istəyir, məsciddən ayrılmaq istəmir. İnsanlar var ki, məscidə gəldikdə sağda baxa-baxa durur ki, tez çıxım gedim. Məscidə gəldikdə məsciddən çıxmaq üçün izdiham törədir. Hamdan tez çıxıb getməyə çalışır. Nə səbəb var, nə şey. İnsanlar var ki, 10 dəqiqəlik, 20 dəqiqəlik məclis olanda belə elm məclisi taqat gətirə bilmir, otursun, səbir eləsin. Amma bir restoranda olanda, bir kafedə olanda, bir barda olanda, bir toyda olanda, bir pul dalında olanda, sən bundan soruşma tələsməyi, daima rahat və uzun otmaq istəyir. İbadətdə olan boşluqlara müsəlman fikir verməlidir. İbadətdə olan boşluqlara. Müsəlmanlarda bugün ən böyük çatışmayan şeylərdən biri ibadətdə olan naqislikdir. İbadətdə olan xələldir. Ola bilsin ki, bir müsəlman özünə təsəlli verə deyə ki, mən namazlarımı vaxtı-vaxtında qılıram, amma sən namazını Rasulullahın namazına oxşadırsan mı? Sənin rukun ruku, səcdən səcdə, namazda keçirdiyin xuşun xuşudur mu? Sən namazda durarkən Allahın qabağında durub, Allah sənin sifətinə baxır deyə bu hissiyyəti keçirə bilirsən mi? Namazdaykən asan rahat-rahat Quran-ı Kərimi tərtil eləyə bilirsən mi? Yoxsa namazdaykən başın başqa yerdədir, cəsədin başqa yerdədir, fikrin başqa yerdədir mi? Qardaşlar, ən böyük məqamlarda belə sahabələr təqva üçün ibadətə böyük önəm veriblər. Böyük önəm veriblər. Bugün müsəlmanların əksəriyyəti tükanlarını, əgər bağlayırlarsa namaz vaxtı, qəlbləri tez açmaqdan gedir söhbət. Namazı tez qutarsın ki, tükan açılsın. Bəziləri namazı keçirir, nəinki tükanı bağlamaq, hətta klient getməsin deyə. Qapısını bağlamır ki, qazancı itər, amma namazın vaxtı keçir. Sahabələrdən biri ribatdaykən, suğurdaykən, kafirlərlə müsəlmanların arasında gözətçi olarkən, biri mühacir olur, biri ansar olur. Gözətçi, sərhədi qoruyurlar. İki nəfərə Rasulullah tapşırır ki, yatmayın. Səhərə kimi sərhədi qoruyun. Deyirlər ki, gəl ikimiz də oturmayaq, birdən yatarıq. Birimiz yataq, birimiz gözləyək gecənin yarısını. Sonra birimiz yataq, birimiz gözləyək. Sahabələrdən biri yatır, biri gözləyir. Boşluq keçirir, boşluq. Baxmayaraq ki, bir mücahidin Allah yolunda düşmən sərhədini qoruması ibadətdir. Gündüzləri orucu tutmaqdan, gecələri namaz qılmaqdan daha əfzəldir. Onunla bərabər sahabə özünü boş hiss eləyir. Deyir ki, oturaraq vaxtımı keçirməyim, futur sayılır bu. Mən gəl qalxım iki rəkət namaz qılım. Namaza durur. Arxası düşmən tərəfə qalır. Və bu namazda ikən düşmən hərəkətə keçir. Gəlirlər, görürlər ki, ayaq üstə duran adam var. Və bunu oxlayırlar, ox atırlar, atırlar birini, adam gizlənmir. İkisini atır, gizlənmir. Üçünü atır, gizlənmir. Dördünü atırlar, adam gizlənmir. Atanlar elə bilir ki, oxları boşa gedir.
Oxların hamısı həmin namaz qılanın sinəsinə dəymiş olur, kürəyinə dəymiş olur və oxların izindən deşik-deşik olur. Namazı tamamlayandan sonra yandakini durğuzur ki, dur, növbə sənindir, düşmən Rasulullah'a zərər verməsin. Baxır, görür ki, dost can çəkir, qan içindədir. Deyir ki, Allah sana rəhmət eləsin, nə üçün məni başdan durğuzmadın, bir ox dayanda namazı tərk eləmədin, nə üçün özünü bu səviyyə çatdırdın namazdayken? Deyir, Kəhf surəsini oxuyurdum namazda. Nəfsim istəmədi ki, Kəhf surəsini bitirməmiş mən namazımı pozum. Qardaşlar, ibadət iddia ilə deyil, Allah qorxusu iddia ilə deyil. Sahabələr hətta ibadətdəyikən ibadət etməyə çalışırlardı. İbadətdəyikən ibadət vaxtlarının mühim olduğu vaxtı boşa keçməkdən uzaq idilər. Bugün müsəlmanlarda buna bənzər əməl tapmaq olar, çox nadir. Çox nadir. Sahabələr qəlbləri ilə məşğul idilər. Həqiqi təqvanın haradadır, onu islah eləməyə çalışırlardı. Nə var ki, zahiri belə özünü göstərməyə? Nə var ki? Sahabələr də səndən məndən yaxşı ola bilərlərdi dünyavi şeylərdə. Lakin məqam, hədəf insanın həyatında, insanın həyatında hədəf cənnət olarsa, Allahın razılığı olarsa, bu dünyanın bir müsəlman fani olduğunu bilərsə, Allaha and olsun ki, Allahı zikir eləməkdən, onun dininə çağırmaqdan, dini təbliğatdan, dinə xidmətdən zərrə qədər yorulmur. Hətta gecə gündüz bundan bu tələb olunsa belə. Niyə görə biz bugünkü günlərdə, dünyavi işlərə gəldikdə, mənfəətimizə gəldikdə heç yorulmuruq? Amma dini məsələlərə gəldikdə anında belə yorulmuruq, yorğunluq və səhlənkarlıq hiss eləyirik. Sən bir dəfə də olsa nəfsinə sual verdinmi ki, sən dininə ibadət, Rəbbinə ibadət edirsən, yoxsa dünyaya? İkinci sual. İnsanların qabağında gözyaş tökmək rahatdır. İnsanların qabağında bir insan özünü təqvalı kimi göstərməsi rahatdır. Lakin sən tək bə tək Allahla qarşı-qarşı qaldıqda, qapını bağlayıb da otaqda Allahla yalnız qaldıqda, Allahdan qorxaraq həyatında bir dəfə də olsa da gözlərin yaşarıbmı? Günahların gözünün qabağına gətirərək, cəhənnəmin şiddətini xatırlayaraq gözlərin yaşarıb ağlamışsan mı? Dünyanın qəlbindən, qəlbində dünya nə qədər yer tutub deyə, bunun qorxusundan, Allahdan qorxaraq tək-patək olduğun zaman ağlamışsan mı? Bir dəfə də olsa belə. Bir dəfə də olsa belə. Sələflərdən biri deyir ki, əgər qəlblərimiz bu qədər sərt və Allahdan uzaq olmasaydı, qəlblərimizin sərtliyinə görə ağlayardıq Allah. Allah. Qəlblərimizin sərtliyinə görə deyir, Allahdan qorxaraq ağlayardıq. Lakin qəlblər o qədər sərtləşib ki, qardaşlar, qəlblər o qədər sərtləşib ki, qəlbin özünün sərtliyini bilmir. İbrahim İbn-i Ədhəm rahiməhullahdan soruşulanda ki, nəyə görə biz dua edirik, duamız qəbul olmur? Deyir, səbəblərdən biri budur ki, siz ibrət almırsınız. İbrət almırsınız. İbrət ala bilməyəndə müsəlman çətindir. Növbəti sual. Vaxtın zay olmağından bir gün olsa belə və yaxud gün ərzində bir dəfə də olsa belə bu sualı özünə verdinmi ki, sən vaxtını zay edirsən, yoxsa vaxtını qoruyursan? Sən bu keçirdiyin vaxtlarda 24 saatin içində bir saat olsa belə şəriəti, dini, əsas yaradılış qayən olan ibadətini elm aldın mı bir saat olsa belə? Neçə aya əzbərlədin dinini bilmək üçün, neçə hədis əzbərlədin? Qardaşlar, gəlin özümüzü aldatmayaq.
Gəlin, özümüzü aldatmayaq. Əgər bizim bugünkü gündə əsas yaradılma dünyədə oluş qayəmiz Allaha ibadətdir, onu tək ibadətdə təkləməkdirsə, bunun yeganə vəsiləsi onu bilməmizdir. Elm öyrənməmizdir. Allaha and olsun, şəri elmi öyrənmək bugünkü gündə ən vacib, ən zəruri məsələ olmasaydı, Allah Taala Peyğəmbər göndərməzdi. Allah Taala kitab nazil etməzdi. Rasulullah sallallahu aleyhi ve sellem nə bir dirhəm qoymadı miras, nə də bir dinar. Dünyadan heç bir şey qoymadan ümmətinə Rasulullah elə köçdü getdi. Yeganə qoyduğu şey elm idi. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, İnnəl ənbiyə ləm yuvarrisu dinaran vələ dirhaman, innəmə varrasul ilm, fəmən axadəhu axadə bi həzzin vafir. Peyğəmbərlər özlərindən sonra nə bir mal qoydular, nə bir dirhəm qoydular, nə bir dinar. Lakin özlərindən sonra ümmətlərinə qoyduqları yeganə şey, yeganə bir dənə şey olub o da deyir, elmdir. Kim ondan götürərsə, əsl payı götürmüş o adamdır. Sən ey müsəlman, baxmayaraq ki, ən azı hər gün Allahın dinini öyrənməyin üçün sənin payın olmalıdır. Hətta siravi müsəlman olsan belə, dinini öyrənməlisən, bilməlisən. Gündə bir saat, yarım saat sən elm öyrənirsən mi? Bir ayəti açıb, əhkamlarını oxuyursan mı? Gündə bir hədis əzbərləyirsən mi? Bax, bir hədis Allah Rasulu belə dedi deyə. Çünki bunu etməməyin səndə sevginin azlığına dəlalət eləyir. Sevginin, Rasul bir insan deyir, bir insanı sevəndə onun sözünü nəql eləyir. Rasulullahı necə sevirsən ki, hədislərinə fikir vermirsən. Allahı necə sevirsən ki, onun kəlamı ilə maraqlanmırsan. Halbuki oxuduğun hər hərfə 10 dənə cavab yazılır. Rasulullahın hədislərini əzbərləməyin, Rasulullahın hədislərini əməl etməyin, sünnəni diriltmək sayılır. Bir müsəlman bəzən görürsən, dükanda olan minlərcə növlərin alğı satıcı şeylərin adlarını əzbərləyir, rəqəmlərini, kodlarını əzbərləyir, amma Allahın kitabından bir cüz belə əzbərləyə bilmir. İnsanlar var ki, heç ondan Allah tələb eləməyəcək, minlərcə maşınların nömrələrini əzbərləyir, telefon nömrələrini əzbərləyir, Rasulullahın hədislərindən onu desən əzbər bilmir. İnsanlar var ki, futbolistlərin, sportla məşğul olanların adlarını, rəqəmlərini, ömürlərini bilir. Amma Rasulullahın sahabələrinin 10 dənə cənnətlə müjdələnmişləri sorusundan xəbəri yoxdur. Bunların hamısını islah eləməmiz üçün sadiq niyyətə, sadiq Allah qorxusuna, nəfs hesabına ehtiyacımız var, qardaşlar. Heç kəs bu dində olan fəzilətə boşluqla gəlməyib, nəfs hesabı ilə gəlib. Nəfs hesabı ilə. Alimlərin alim olma səbəblərindən biri onların nəfslərini daima hesaba çəkmələridir. Daima. Səhər oldu, axşam oldu, günorta oldu. Dinlərində Allahın onlara vacib etdiyi şeylər hər gün özlərinə soruşarlar, sən bunu etdin yoxsa yox. Çünki sorğu sualın qarşısında nəfs sınır. Yoxsa nəfsin nəyə əmr etdisə, onun peşindəsənsə, onda o zaman sən bu ayətin altına daxil olursan, Əfəraayta mən ittəxədə iləhəhu həva, sən nəfsini özünə ilah edəni gördünmü? Allah Teala buyurur, İnnə nəfsə lə əmmaratun bissu. Nəfs ancaq insanı pis şeylərə çağırır. Namaza gəlməyəsən, vaxtı-vaxtında qılmayasan, qabaq səhvdə olmayasan, birinci təkbirə çatmayasan, dua etməyəsən, Allahın kitabını oxumayasan, şər'i məsələlərdən uzaq olasan, vaxtını zay eləyəsən və həmçinin elmə önəm verməyəsən, dünyavi məsələlərdən möhkəm yapışasan, elm əhlindən nifrət eləyəsən, elm məclislərindən uzaq olasan və dünyavi və boşluq və kef damaqların içində
hədsiz vaxtını keçirəsən, sənə bunları əmr eləyir nəfs. Ona görə sələflər deyir ki, bir şeyi etmək istədikdə, etməzdən qavaq soruşurdum ki, bu sənin dinin və dünyan üçün faydalıdır, yoxsa yox. Deyir, cavab tapsam edərdim, yoxsa yox. Əksəriyyətimiz, qardaşlar, özümüzü aldatmayaq. Nəfsimiz bir şeyi əmr eləyəndə bu şeyi et deyə soruşduğum ki, bu halaldır, yoxsa haram. Şəriətdə bu məndən tələb olunur, yoxsa yox. Mən bunu etsəm Allah qarşısında soruşulduğum zaman, niyə bunu etdin, niyə bunu etmədin? Cavab tapa biləcəksən mi? Cavabı özünüz verin. Burada dərsi tamamlayıram. Allah işdə faydalardan etsin, nəfsimizi hesaba çəkməyi rahatlaşdırsın və Allah da Allah nəfslərimizin şərindən qorusun və bilmədiklərimizi öyrətsin, bildiklərimizi əməl etməyi nəsib eləsin. Nəfsimizə kölə, qul olmaqdan Allah da Allah bizləri qorusun. Və sallallahu səlləm və barik alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.